Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Dünən Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinlə 1 saatda 2 dəfə telefonla danışıb. Bununla görülənən Paşinyan Facebook səhifəsində Putinlə Qarabağdakı vəziyyəti müzakirə etdiyini yazıb. Yeni Sabah xəbər verir ki, bunu Azərbaycan Demokratiya və Rifah Hərəkatının sədri Qubad İbadoğlu sosial şəbəkədə yazıb. O bildirib ki, Paşinyan Laçın dəhlizi boyunca yerləşən yaşayış məntəqələri, hərbi əsirlərin və ölənlərin cəsədlərinin mübadiləsi, itkin düşənlərin axtarışı, sülh məramlıların yerləşdirilməsi və sərhədlərin müəyyənləşdirilməsi, həmçinin bölgədəki nəqliyyat kommunikasiyalarının blokdan çıxarılması ilə bağlı məsələlər müzakirə etdik deyə məlumat yayıb. Ermənistanda idarəçilik, iqtisadiyyat bərbad vəziyyətdədir, pandemiya tövyan edir, parlamentdə bir-birlərini söyürlər, küçələrdə etirazçılar əlindən tərpənmək olmur. Paşinyan bunları müzakirə etmək əvəzinə yenə də Qarabağla bağlı Putinlə danışıqlar aparır. Görəsən, hər ikisi Azərbaycana qarşı yeni nəməkli planlar qurublar. Hesab edirəm ki, ən qısa müddətdə xüsusilə Şuşa və Xocavəndin Azərbaycan ordusunun nəzarətində olan ərazilərdə hərbi istehkamlar qurulmalı və mövqelər möhkəmləndirilməli, texnika və silah təchizatı tam komplektləşdirilməlidir. Busa güvənmək olmaz. Təcili Türkiyə ilə Azərbaycan arasında hərbi müttəfiqlik sazişi imzalanmalı və türk qoşunları Azərbaycana dəvət olunmalıdır. Rusiyanın Qarabağdakı sülh məramlı kontingentinin istehkamçıları Xankəndidəki bütün orta məktəbləri minalardan təmizləyiblər. Bunu Rusiya 24 telekanalının efirində Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor İqor Kanaşenkov deyib. Rus generalının sözlərinə görə, 2-ci Qarabağ müharibəsi zamanı erməni qoşunları Xankəndi və digər yaşayış yerlərindəki bütün təhsil və uşaq tərbiyə müəssisələrini minalayıblar. Fransa Senatının Qarabağın müstəqilliyini tanıması barədə qərarı beynəlxalq hüququn tapdanması, Parisin Azərbaycanın ərazi bütövlüyü ilə bağlı BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi 4 qətnaməyə verdiyi səsi hörmətsizliyidir. Senat bununla Azərbaycanın ərazi bütövlüyünü tanımadığını elan etdi. Yeni Sabah az xəbər verir ki, bunu politoloq Məhəmməd Əsədullahzadə deyib. Onun sözlərinə görə, bu qanunsuz sənəd ötən həftə Prezident Macronun dilə gətirdiyi Qarabağ Azərbaycan ərazisidir fikrinə ziddir. Hesab edirəm ki, Macron bu qərəzli sənədi imzalasa, Fransa ilə diplomatik əlaqələri dayandırmaq, ölkədəki Fransa şirkətlərini çıxarmaq lazımdır. Eyni zamanda Minsk qrupunun həmsədri kimi Fransanın vasitəçiliyinə son verilməsini tələb etməlidir. Əgər Fransa Minsk qrupunda qalacaqsa, bu formatda danışıqlardan imtina etmək lazımdır. Bundan sonra Fransa hansı əsasla hüquqdan və insan haqlarından danışa bilər? Fransanın öz daxilində separatizm var. Macron bu addımı atacaqsa, Azərbaycan parlamentində Korsikanın müstəqilliyinin tanınması barədə sənəd qəbul edilməlidir. Məhəmməd Əsədullahzadə iddia edir ki, senatın bu qərarı Prezident Macronun göstərişi ilə qəbul olunub. Bu qərar Azərbaycan və Ermənistan arasında imzalanmış sülh müqaviləsinin icrasına və Türkiyənin bölgədəki fəaliyyətinə maneə yaratmağa yönəlib. Parisin hansı qərarı verməsindən asılı olmayaraq, Dağlıq Qarabağın gələcək müqəddəratı Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllini tapacaq. Artıq Dağlıq Qarabağ ətrafındakı siyasi vəziyyət mürəkkəbləşir. Fransa üçtərəfli anlaşmaya qarşı hərəkətə keçib. Rusiya, Azərbaycan və Ermənistan arasında əldə edilmiş anlaşmaya görə dekabrın 1-də Laçın işğaldan azad edilməlidir. Fransa bəyannamənin bu maddəsinə Ermənistan vasitəsilə mane olmağa çalışır. Amma bu Rusiyanın üzərinə götürdüyü öhdəliklərdən biridir. Yəni Rusiya Laçını Azərbaycana təhvil verməyə borcludur. Əks halda bu, Türkiyə və Rusiya arasında anlaşmanın pozulması da demək olacaq. Ekspert bildirib ki, Fransa Senatının bu qərarı münaqişənin yenidən qızışdırılmasına hesablanıb. Fransanın bu təxribatının baş tutacağına inanmıram. Əksinə, bununla Fransanın regiondakı mövqeyi zəifləyəcək. Eyni zamanda hər vəchdə hüququn aliliyini ön planda tutduğunu elan edən bir ölkənin senatı bununla beynəlxalq münasibətlər sistemində yeni bir böhrana yol açacaq sənədi qəbul etdi. Fransanın atdığı addımların təsadüf olmadığını söyləyən Məhəmməd Əsədullahzadə bu məntiqin davamı kimi dekabrın 1-dən sonra Xankəndinin Azərbaycanın suverenliyinə qaytarılması yönündə aktiv siyasi mərhələnin başlayacağına da diqqət çəkib. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 3712 yeni yoluxma faktı qeydə alınıb, 1359 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Yeni Sabah haza verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 35 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 109813 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 69931 nəfər müalicə olunaraq sağalıb, 1291 nəfər vəfat edib. Aktiv xəstə sayı 38591 nəfərdir.
Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 16402 ötən müddət ərzində isə ümumilikdə 1.682.234 test aparılıb. Prezident İlham Əliyev uşaqlara dair strategiyanın həyata keçirilməsi üzrə 2020-2025-ci illər üçün fəaliyyət planının təsdiq edilməsi haqqında sərəncam imzalayıb. Redaktor Azın məlumatına görə, sərəncama əsasən uşaqlara dair strategiyanın həyata keçirilməsi üzrə 2022-2025-ci illər üçün fəaliyyət planı təsdiq edilir. Azərbaycan Respublikasının Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi bu sərəncamın birinci hissəsi ilə təsdiq edilmiş fəaliyyət planında nəzərdə tutulmuş tədbirlərin icrasını əlaqələndirməlidir. Həmin fəaliyyət planında nəzərdə tutulmuş tədbirlərin icrasının gedişi barədə ildə bir dəfə Azərbaycan Respublikasının prezidentinə məlumat verməlidir. Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etməlidir. Qarabağda müşahidə olunan müsbət tendensiyalar Dağlıq Qarabağ nizamlanmasında Azərbaycan, Ermənistan və Rusiya liderləri tərəfindən təsdiqlənən xəttin düzgünlüyünün sübutudur. APAN-ın Moskva müxbirinin verdiyi məlumata görə, bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova bugün keçirdiyi brifingdə bildirib. Onun sözlərinə görə, həftə ərzində Dağlıq Qarabağda vəziyyət sabitləşməyə davam edib. Atəşkəsin pozulması və Rusiya sülh məramlı kontingentinə qarşı təxribat qeydə alınmayıb. Üçtərəfli bəyanatın əsas müddəalarının icrasını heç bir ciddi insident olmadan təmin etmək mümkün olur. Qeyd olunan müsbət tendensiyalar Azərbaycan, Ermənistan və Rusiya liderləri tərəfindən təsdiqlənən xəttin düzgünlüyünün sübutudur. Hazırda tərəflər üçtərəfli bəyanatın müddəalarını praktikada tam şəkildə həyata keçirirlər. Rusiya Xarici İşlər Nazirliyi rəsmisi daha sonra Prezident Vladimir Putin və Xarici İşlər Naziri Sergey Lavrovun ötən həftə ərzində Dağlıq Qarabağla bağlı təmasları haqqında məlumat verib. Mariya Zaxarova noyabrın 21-də Rusiya qurumlararası nümayəndə heyətinin Bakı və İrəvan səfərləri barədə danışıb. Ermənilər Şuşa uğrunda gedən döyüşlərdə əsir götürülmüş Azərbaycan ordusunun hərbiçisi Amin Musayevin son fotosunu yayıblar. Modernas xəbər verir ki, hərbiçimizin Yerevan şəhərindəki hərbi hospitallardan birində saxlanıldığı xəbər verilir. Amin Musayevin əsir düşmə kadrı Anlan News agentliyi tərəfindən lentə alınmışdı. Xatırladaq ki, Amin Musayevdən başqa daha bir hərbiçimiz Bayram Kərimov da 44 günlük vətən müharibəsi zamanı yaralanaraq ermənilərə əsir düşüb. Onların Ermənistan ərazisində saxlanıldığına dair məlumat var. Düşmən tərəfindən əsir alınan Amin Musayev və Bayram Kərimovla bağlı ilk videonu jurnalist Aleksandr Xarçenko çəkərək YouTube-dakı Anna News kanalında paylaşıb. Azərbaycan tərəfi həmin əsirlərin geri alınması üçün beynəlxalq təşkilatlara, o cümlədən Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edib.